En sık bizim genofondumuza, intellektimize ters yerin artırılıyor. Bu da benim subyektif fikrimdir. Rusya ile İran bunu bilerekten edilir. Heç vaxt Rusya ve İran istemez ki Azerbaycan'ın genofondu ve intellekti yüksek seviyede olsun. 300 yıldır biz bunu görürük da. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 13'ün efirində Şamo Emindi, qonağım isə keçmiş polis rəisi kriminalist Mahmud Haziyevdir. Mahmud müəllimlə ölkədə narkotik vasitələrin patış şüşə adlandırılan psixotrop maddələrin geniş yayılmasını və onun səbəblərini müzakirə edəcəyik. Mahmud müəllim, hoş gördük sizi. Mahmud müəllim, artıq narkotik vasitələrin və psixotrop maddələrin yayılması demək olar ki, gəncliyimizin bir bəlasına çevrilibdir. Hansı gün xəbər saytlarını açırsan, mütləq orada narkotik vasitələrin və psixotrop maddələrin satışıyla məşğul olanlar və yaxud onu istifadə edənlərin saxlanılmasına rast gəlirsən. Son vaxtlarda bu vasitələrin geniş yayılmasının səbəbi nədir sizcə? Əvvələ ondan başlayaq ki, bu narkotik bəlası, yəni narkomaniya, narkotik narkobiznes dünyada böyük bir rezonans doğurmuş hadisədir. Yəni ki, bu bir Azərbaycan üçün deyil, elə bütün dünyanın 6 qitəsindəki dövlətləri götürəndə bu bütün dövlətlərdə rast gəlinən bir bəladır. Yəni bütün dövlətlər bəliyə düşüb. İndi hər dövlət də kifayət qədər öz mübarizəsini aparır, özünün daxili imkanları hesabına, hüquq mühafizə, hüquq mühafizə orqanlarının peşəkarlığı hesabına öz mübarizəsini aparır. İndi dünya dövlətlərində bir də müstəqil Azərbaycan dövləti də aydın məsələdir. Azərbaycanın da buna narkomaniya, narkobiznes bəlası var. Ona qarşı da kifayət qədər mübarizə gedir. Son 1-2 ayda biraz bu istər kütləvi informasiya vasitəsilə, istər televiziyalarda, sosial şəbəkələrdə biraz bunun səs sorağı, sədası çox oldu. Kəndindən artıq artım var, qızlar arasında da artım var, yeni yetmələr arasında artım var və s. və ya artım. Yəni burada bir incə məqamlar var. Həmən incə məqamlara toxunsaq, o incə məqamları istər kütləvi informasiya vasitəsilə, istər sosial şəbəkədə iştirak edənlər, istər televiziya kanalındakı jurnalistlər, istərsə də indiki, yəni belə danışaq da, təcrübəsiz əməliyyatçılar da bilir. Nədir o incə məqamlar? Əvvəl incə məqamlar nədir? Əvvələ bütün, siz də bilirsiniz, bütün kütləvi informasiya vasitələri də bilir ki, Azərbaycanın 3 hüquq mühafizə orqanının birinci şəxsləri dəyişdi, yəni Dövlət Təhlükəsizlik Xidməti, Respublika Prokurorluğu və Daxili İşlər Nazirliyi. İndi söhbət konkret halda əsasən narkomaniya qarşı mübarizəni polis orqanları, daxili işlər orqanları elədiyi üçün biz gərək konkret halda daxili işlər orqanları üstünə. Əvvəlkilərə nisbətən baxanda birinci şəxs kimi dəyişdi və Cənab Vilayət Beybazov daxili işlər naziri gəldi. Nazir gələndən sonra o kifayət qədər infrastruktur dəyişiklikləri elədi. Narkomaniya və narkobiznesə qarşı mübarizə baş idarəsinin rəisini işdən kənarlaşdırdı, başqa adam gətirdi. Şəhər baş polis idarəsinin rəhbərliyində kifayət qədər dəyişikliklər apardı şəxsi heyətində və qurumlarda infrastruktur dəyişikliklər elədi. Həmən dəyişikliklər yönümündə, həmən bu konkret halda danışdığımız narkomaniya qarşı mübarizə kəskinləşdi. Birinci şərt budur, müxtəlif ikinci, üçüncü şərtlər də izah edəcəm. Əgər həm hər hansı bir cinayət təhkir əmələ qarşı bu mübarizə kəskinləşirsə, əvvəlki illərdə nisbətdə. Aydın məsələdə onda bunun artımı hiss olunacaq. Yəni ki, tutulan, satan, istifadə edən istifadəsi və s. Yəni cinayət işi qalxır, həbs alınır, mübarizə kəskinləşibsə, say artmalıdır. Bu mütləq qaydada belə. Sözümüzdən belə çıxış ki, istəyirəm. Əvvəl saxlanılan az idi deyə, cinayət tərkibi az olduğuna görə bunların sayında da azlıq göstərildi. Tamamilə düz buyurdunuz. Yəni ki, mübarizə kəskin gedəndə istər-istəməz artım olur. Mübarizə biraz zəif gedəndə, hardaşı peşəkarlıq aşağı səviyyədə olanda tutulan da az olur. Cinayətlərin sayında da az olur. Əgər cinayətlərin sayında azlıq varsa, aydın məsələdir. Cəlb olunan istər istifadəsi, kim istər satan, kim istər yayan kimi, bunlar da azalmalıdır. Bu, 2x2-də elementar məntiqdir. İndi birinci buna şərt, yəni artımına səbəb o oldu ki, mübarizə həddindən artıq kəskinləşdi. Yəni müəyyən həmən sahəyə rəhbəri yenən şəxslər işdən kənarlaşdırdı, qeyriləri gətirildi, yəni təkrarçılıq sıxılması. Mübarizə kəskinləşir və kəskinləşdiyisə də tutulanların sayı, istifadəsinin sayı, satanın sayı, yayanın sayı, bu artım əmələ gəlir. Bu bir. Sizin sözünüzdən məntiqlə belə çıxır ki, həmin şəxslərin işdə olması onların bu narkomaniyayı himayə etməsi kimi anlaşılır? Yox, elə yanaşma da düzgün deyil. İndi
Hər adamın özünə uyğun, öz savadına, öz peşəkarlığına səriştəsi vardı. O vaxt da mübarizə gedirdi, elə yanaşma da düzgün deyil. Yəni onlar da mübarizə aparırdı. Təsir, indi bir şəxs var, bir vəzifəyə qoysan, onun iş metodu tamam başqa cürədir. Ondan əvvəlki işlərin iş metodu tamam başqa cürədir. Tutalım onun iş metoduna biraz da mülayimlik olubsa və yaxud da ki, az da olsa peşəkarlığı aşağı olubsa, təzə gələnində çox ciddi olubsa və yaxud da peşəkarlığı yuxarı olubsa, bu onu özlə təsir edir. Yəni ki, o siz dediyiniz formada yanaşma düzgün deyil, o düzgün yanaşma deyil. Yəni onlar da kifayət qədər savadlı işçilər idi, peşəkar işçilər idi. İntası, İndi dəyişdirildi, onların yerinə gələn müqayisədə apardıqları mübarizəyə görə də baxırsan, yəni o kəmiyyətinə, keyfiyyətinə baxırsan, hiss edirsən ki, onların yerinə gələn əvvəlki nisbətən daha keyfiyyətli, daha effektli işləyirlər. Bu da istər-istəməz peşəkarlıq yönümündən mi, istər, nə bilim, belə əməliyyatçılıq yönündən, istər-istəməz bunun sayının artımına təsir edir. Yəqin fikrimi mən çatdıra bilmərəm. İstər-istəməz təsir edir. Bu birinci şey. İkinci şərt də nədir? İkinci şərt ondan ibarətdir ki, Sovetlər Birliyi dönəmindən o vaxt milis deyirdilər də. O vaxtki milisin müstəqil yerlərində polis deyirdik. Polisin bir xroniki xəstəliyi vardı. O xəstəlik nə idi? Məsələn, cinayətlərin qeydiyyatı və uçata qoyulması. Məsələn, Daxili İşlər Nazirində belə bir idarə var. Əməliyyat Statistik İnformasiya İdarəsi. Həmən Əməliyyat Statistik İnformasiya İdarəsi cinayətlərin qeydə alınmasına, uçata qoyulmasına, onlara nəzərət edən bir idarədir. Onlar yerlərdə, periferiyalarda, bölmələrdə, edərlərdə bunun qeydə alınmasını, çota qoyulmasını yoxlayırlar. Ştab da gedir, yoxlayır, qərargah da gedir, yoxlayır. Sovetlər Birliyi dönəmində belə xronika xəstəlik vardı. Cinayətlərin bir qismi Sovetlər Birliyi dönəmində durub bu xəstəlik. İlkin müstəqillik dövrlərində olub. Cinayətlərin bir qismi qeydə alınmır. Əgər cinayətlərin bir qismi qeydə alınmırsa, baş verməsinə və məlumat daxil olmasına baxmayaraq qeydə alınmırsa, avtomatik bu çota da qoyulur. Yəni cinayətlərin sayı azalır fikrimsə də. Əgər cinayətlərin, bu bütün növ cinayətlərə aiddir. İstər şəxsən olar ki, onun olsun, istər quldurluq olsun, istər soyğunçuluq olsun və konkret halda gətirək söhbətimizə, istərsə narkomaniya, narkobiznesə qarşı, narkobiznes əlaqədar cinayət tərkib əməl olsun. Yəni bunların sayında süni sürətdə azalma təşkil edirsənsə də, qeydiyyatında, süni sürətdə, qeydiyyatı almışsansa və uçotunda sayında azalama təşkil etsənsə, demək, aydın məsələ, bu nəyə gətirir, çıxardır, axırdır. Yəni, bunların tutulması, cəlb olunması, say etibarilə... O yeri gəlmişkən, niyə azalmasında maraqlı idilər? İndi orada o məqamda toxunacaq. İndi orada müxtəlif maraq kəsimləri var da. Bir maraq kəsimi var ki, aydın məsələdir, 5 maraqın 5-də biz olmaq, bir olmaz. Bütün qurumlarda olduğu kimi Sovetlər Birliyi dönəmində, yenə deyirəm ki, o xroniki xəstəlik Sovetlər Birliyi dönəmində də var idi. Yəni ki, bu 5 barmağın 5-i də biri olmaz, o nöqtə nəzərdən müəyyən işçilər var. İndi müəyyən maraq kəsimində, müəyyən maraq kəsimində tutalım, cəlb elədiyi tutduğu və yaxud da ki, arxasınca düşüb əməliyyat işi açdığı adamda müəyyən diplomatik danışıqlar aparırdı və son nəticədə onun haqqında qeydə alınıb cinayət işi qalxmır. Yəni ki, cinayətdən kənarda qalırdı. Bu da bunun say etibarına mütləq qaydada təsir edir, deyilmi? Yəni fikrim sizə çatdı da. Bəli, bəli. İndi bu cənab Vilayət Eyvazov gələndən sonra bu kifayət qədər ki, mən bu dediyim o polisin xroniki xəstəliyinə də müəyyən bir əlac elədi. Yəni ki, cinayətlərin qeydiyyatı uçota qoyulmasında müəyyən yaxşı mənada yüksək dəyişikliklər oldu. Yəni əgər cinayətlərin qeydiyyatı alınmasına, uçota qoyulmasında müsbət mənada dəyişikliklər olsa, aydın məsələdir, bu nəyə təsir edir? Söhbətin əvvəlində sayının artımına. Demək, bax, bu cür yanaşmalar, bu cür yəni, tədbirlər sonda cinayətlərin artmasına səbəb oldu. Cinayətlər də artan kimi baxdılar ki, deməzsəm, tutalım, 2 il bundan əvvəl, 2 il bundan əvvəl satan bu qədər idi, istifadəsi bu qədər idi, gətirən bu qədər idi, indi 3 il bundan əvvəl belə edəm və indi son 5-6 ayda, 6-7 ayda bunun kəskin sürətdə artan var, demək, bəs, dünya qarşı prividə Azərbaycanda bu narkomaniya inkişaf edir. Əslində, yenə deyirəm, mən keçmiş bir əməliyyatçı kimi təvəzzürkatdan da uzaq da olsa, kifayət qədər əməliyyat işini, istintaq işini bilən əməliyyatçı və istintaqçı kimi deyirəm ki, bu o qədər də yəni ki, mənfi hal deyildi. Yəni ki, dırnaq arası da olsa qanuna uyğunluq kimi qəbulləmək lazım idi. Yəni, mən iki faktın timsalında sizə bunu izah elədim. Yəni, izahlar yenə də olabilir. Artması səbəblərinin. Bəli, artması səbəblərinin iki faktın timsalında izah elədim. Yəni, başqa şeylər də izah eləmək olar. Bunun əsas da bu təsir elədi. Bu da artdı. İndi ola desin ki, ola desin ki, bəli, əvvəlki lərə nisbətən də
biraz da artım var idi. Bəs bu sözünüzü kəsərəm bağışlayın. Bu sosial problemlər bu narkomaniyanın geniş yayılmasına təsir yoxdur mu? İndiki halda ölkədə işsizlik var, sosial problemlər çoxdur. Yəni bunların təsiri yoxdur. Mən onun da üstünə gələcəkdim ki, onu demək istəyirdim ki, yəni ki, bu sadaladığım faktlar bunun artımına səbəb oldusa, aydın məsələdir. O demək deyil ki, başqa heç bir səbəb yoxdur. Başqa heç bir səbəb yoxdur və elə budur. Ona görə də bunda artım oldu. Başqa səbəblər də var. Sualınızı özünüz də bir növ cavab verdiniz ki, sərxoşluq, biraz işsizlik, sosial-iqtisadi problemlər, haradasa iradə zəif olan adamların, bilirsiniz ki, iradə insan mürəkkəb xarakterli məxluqdur. Bəli. Çox mürəkkəb xarakterli məxluqdur. Birinin dünya görüşü, savadı, intellekti, iradəsi yüksək olur. O birisinin savadı, intellekti, dünya görüşü, həyat təcrübəsi və iradəsi aşağı səviyyədə olur. Yəni bu tip adamlarda cinayətə meyillik daha güclü olur. O cümlədən narkomaniyaya da meyillik də. Yəni bu cür psixoloji anlar da olur ki, insan meyillənir. O da təsir edir. O da təsir edir. Üstəgəl, mən o bir-iki misal çəkdim sizə. Mübarizə gücləndirildi, qeydiyyat alınma, sot qoyulduğuna görə artım oldu. Bir də üstəgəl, mən nəyi demək istəyirəm? Bilirsiniz ki, ən çox bu kütləvi informasiya vaxtlarında sos səs düşdü ki, vay aman, bu ona gəldin, Azərbaycanda sürətlə artım gedir. Əsas amil də nədir? Bunu açıq qeyd eləmək lazımdır ki, yenə deyirəm ki, üç yük mühafizə orqanının birinci şəxsləri dəyişdi, hər üçü kütləvi informasiya vasitələrindən təması, yəni iş birliyini düzgün qurdular. İndi konkret adı mən polisin üstünə gələcəm. İstər dövlət təhlükəsizlik xidməti, istər resursa prokurorluq, istər daxili işlər orqanları. Əvvəlki birinci şəxslərin fəaliyyəti dövründə onlar demək olar ki, kütləvi informasiya vasitələrlə, sosial şəbəkələrlə və televiziyalarla işi düzgün qurmurdular. Sözün tam mənasında. Yəni ki, bu kimi hallar düzgün işıqlandırılmırdı. Məlumatlar düzgün ötürülmürdü. Xüsusilə kütləvi informasiya vasitələrlə. Ona görə də hər ağızdan bir avad çıxırdı və şayələr yayılırdı. Amma bu üç birinci şəxslər dəyişəndən sonra xüsusilə də daxili işlər orqanlarında gələn bir gündən cənab Vilayət Eyvazov kütləvi informasiya vasitələrindən, sosial şəbəkələrlə və televiziyanın işi çox düzgün qurdu. Həddindən artıq düzgün qurdu. Yəni bu həm nazirin əməyidir, həm də ki nazirlikdəki mətbuat xidməti var, onların əməyidir. Qabaq daxili işlər nazirinin mətbuat xidməti bu yönümdə, konkret olaraq danışdığımız bu əməllərin yönümündə bu cür işləmirdi. İndi onlar çox sıx təmasda işləyirlər. Yəni kütləvi informasiya vasitələrinə tez-tez məlumatın ötürülməsi, bütün kollegiyası arasında kütləvi informasiya vasitələrinə düzgün məlumatlandırılması və s. və ya daxil. Yəni ki, bu düzgün məlumatlandırmanın özü də kütləvi informasiya vasitələri ki, bazanı götürdü, yəni o, gəl bir adam, o yeni ki götürdü daxili işlər orqanından, işıqlandırma sizin bu saytınız kimi, qəzetlər kimi, jurnallar kimi, sosial şəbəkələr kimi güclü oldu. Və insanlarda o cümlədən böyük əksəriyyət adamlar dedi ki, bəs deməzsəm Azərbaycanda nədir bu narkomaniya sürətlə artır. Yəni bax bu da öz bu amildə, bu danışdığım amildə yəqin fikrimi sizə çatdıra bilərəm. Bu danışdığım amil də öz təsirini göstərdi. Mahmud Hanım, ümumiyyətlə Sovet dönəmindən indiki halda bu narkomaniyanın Azərbaycanda yayılmasının fərqi var mı? Yəni əvvəl daha geniş yayılmışdı yoxsa indi? Çox fərqi var. İndi biraz geniş yayılıb. Bazı həqiqət olsa demək lazımdır. Niyə? Sual verərsiniz ki, niyə? Siz bilirsiniz ki, Sovetlər Birliyi dönəmində Sovetlər İttifaqı qapalı bir ölkə idi. İndiki Şimali Koreya ki. Elə onunla müqayisə eləmək olunacaq. Şimali Koreya necə idisə, Sovetlər Birliyi dönəmində Sovet İttifaqı elə idi. Xaricə çıxış, xaricdən gəliş, sərhədlərdən bir quşla uça bilirdi. Qənəbin salırdı. Yəni ki, çox güc, bağlı ölkə idi. Yəni bağlı ölkədə də, bağlı ölkədə də aydın məsələdir. Bu cür əməllərin, yəni ki, xaricdən narkotik gətirəsən, külli miqdarda yayasan bütün müttəfiq respublikalara, yəni ki, say etibarilə o vaxt demək olar ki, az idi. Məsələn üçün, Sovetlər Birliyi dönəmində mən işləmişim. Gerayin, kakayin, belə o tırnə ilə qədər narkotik qəbul olunurdu. Birisi marihuana. Bəli. Bir də ki, triyak. Triyak də çox nadir hallarda olurdu. Çox nadir hallar. Əsasən, otun tərkibində olan narkotiklər qəbul olunurdu. Siqaret vasitəsilə, papiros vasitəsilə. Halbuki indi ancaq indi daha kimyəvi tərkibli maddələr satılır. Hal-hazırda heç otanayla qədər narkotik maddələrə mərkəzi Avropa ölkələrindən bir qismi cinayət işi qaldırmış. Cinayət tərkibləri kimi qəbul eləmir. İnzibati xəta kimi qəbul eləmir. Bizdə o idi, Sovetlər Birliyi dönəmində. Bir də ki, çox nadir hallarda triyak idi. Birdən hardasa bir kilo, yarım kilo və ya triyak ilə qədər bir narkotik ilə qədər iş olanda dünya qarışırdı bir-birinə və deməzsən, triyak var.
İndi kokain, girayin söhbətin əvvəldə dediyiniz nədir? Metamfetamin, o patı şüşə deyirlər. Patı şüşələr, nə bilim, müxtəlif tabletkalar və s. və ilaxır. Sovetlər İttifaqı dağıldı, Respublikalar öz müstəqilliyini elan elədi, sərhədlər açıldı, hər Respublika özünü tarazlayıb, öz müdafiə nazirliyini təşkil edənə kimi, hər Respublika dağılmış Sovetlər İttifaqı, öz Respublika, öz sərhəd qoşunlarını təşkil edənə kimi, sərhədini təşkil edənə kimi, sərhədlərini, kömrüyünü təşkil edənə kimi, aydın məsələdir bu, yenə deyirəm, bu dağılmış bir ölkənin başlayasan bu bir aya, iki aya, üç aya, bir ilə iki əmələ gələn şeydir. Zaman lazım idi, böyük zaman kəsimi lazım idi ki, sərhədlərini düzəldəsən, sərhəd qoşunlarını, daxili qoşunlarını, kömrüyünü və s. və ilaxıra. Yəni bu cür sərhədlərin Sovetlər Birliyi dağılandan sonra sərhədlərin bu formada olması da istər-istəməz gətirilməsinə müsbət təsirlər. Pis mənada müsbət təsirlər. Mahmud müəllim, bildiyim qədər polis rəisi işləmişsiniz. Nə qədər, neçə il polis rəisi olmuşsunuz, dəqiq məlumatım yoxdur. Bax, indiki halda mətbuatı izləyirsinizsə, ata, oğul, ana, qız, hətta keçən ay Sumqayıtda belə bir fakt var idi. Ana, qız, nəvə saxlanmışdır. Yəni, sizin dövrdə də belə ailəvi narkomaniya qurşanmış, narkomaniyanın satışınla məşğul olan ailələr var idimi? Olurdu. İndiki halda ümumiyyətlə bu ailələrin ailəvi şəkildə bu işlə məşğul olması sizcə nədən ələ gəlir? Olurdu. O dövrlərdə də olurdu, onu az olurdu. Az olurdu. İndiki dövrlərdə biraz çoxdur. Yəni, bu acı həqiqət dostumları etiraf eləmək lazımdır. İki zamanda biraz çoxdur. İndi ailədə biri buna qurşanırsa, biri siz yenə deyirəm ki, ailə var və ya təkrarçılıq çıxması. Misal səhətim də dünya görüşü, iradəsi, nə bilim, qətiyyəti, sabadı, intellekti, aşağı səviyyədə olan gəlib belə etiraf edək də pis olsa. Ailələr var da, ailədə biri qurşanır ona, məsələn, o birisilər ki, hətta ailə başçısı tutalım qurşanıbsa, İstəmir ki, ailə üzvləri digərlərdə qoşansın. Ona baxmayaraq, çünki ailə üzvlərində məlumat olur ki, ailə başçısı qoşanır. Onlar da maraq artır. Bu da ailə başçısının övladlarında genetikanı bir dənə Stalin qəbul eləmirdi. Bu genetika dünyada qəbul olunmuş şey. Başçı, ailə başçısı qoşanıbsa, ailə üzvləri də ona baxır ki, haradasa biz də bir bunun tamını bilək də nədir, nə deyil və s. və ilaxır. Yəni, belə şeylər olur. Ailədə bir nəfər olanda o birisilərin həyat tərzinə təşkil edir, onların qoşanmağına təsir eləyir. Olur belə şeylər. Və yaxud da ailədə tutalım biri məşğul olur onun satışınla. Ailə üzvləri yenə deyirəm ki, onu çörək ağzına yer, qulağının dibinə yemir ki, ailə üzvlərində məlumat olur ki, bəli ailədə kimsə bunun satışınla məşğuldur, yayımınla məşğuldur. Deyir ki, bu olan şeydir, tutalım ailə üzvlərindən biri bacı mı, qardaş mı, bazı mı, ana mı, bunun satışınla məşğulsa, qoy mən də bir bunu provadan keçirdim, görün bunun tamı nə tərdir. Yəni belə şeylər var da, belə şeylər istəyir. Bu da hardasa psixoloji baxımından bunun aşağı səviyyədə olmağıdır, iradə zəifliyi olan adamlardır. Bunlar çox meyillənir. Bir qayda olaraq cinayətə xüsusilə narkomaniya iradə zəif olan adamlar tez meyillənir, çox meyillənir. Mahmud müəllim, polis orqanlarında çalışdığınız vaxtı bu narkotik satan yaxud istifadə edən şəxslərin saxlanılması zamanı maraqlı nə kimi faktlarla üzləşmişsiniz? Üzləşmişik ki, deyəndə ki, mübarizə aparmışıq, yəni öz sərişləmi çərçivəsində. Öz peşəkarlığımız çərçivəsində mübarizə aparmışıq, satan da olub, satan da tutmuşuq. Düzdür, indi mən həmişə kütləvi informasiya vasitələrində çıxış edirəm ki, xarici sivil ölkələrdə bu saat istifadəçilərə cinayət işi qaldırmırlar. Düzdür, o vaxtda biz də edirdik, bunu indi edirlər, istifadəçilərə cinayət işi qalxır. Deyirəm ki, xaricdə istifadəçilər qəbul edirlər, bu xəstədir, bu bədbəxtdir ki, xəstədir, bu cinayətkar deyil, xəstədir. Ona görə onları xaricdə, yenə deyirəm, hüquqi demokratik sivil ölkələrdə izolyasiya olunmuş xüsusi türmə kimi müalicə müəssisələri var. Ətraf mühitdən, qohum ərəbədən, doğmalardan izolir bu olmuşsan, orada məhkəmənin qərarına məcbur sürətdə müalicə edirlər. Bu vaxt biz satan da tuturduq, istifadəsi də tuturduq. Yadda qalan bir hadisə xatırlayırsınız mı? Bu sadə bir işdir. Yəni elə bir ölüm işi deyir ki, yadda qalan hər hansı bir ölüm işini mən sadəm. Ölüm işi olsa deyərəm, Nizamidən də, Nəsimidən də. Quldurluq olsa da deyərim, soyğunçuluq olsa da deyərim, Nizami rayonunda, Nəsimi rayonunda. Yəni, bunlar elə tipli cinayətlərdir ki, açılması çətinlik türədir, fədəkarlıq, peşəkar türədir. Narkotik, yəni elə bir
İndikilər bilmirəm, onun nə təqiqə ki, böyük bir iş kimi qəbul edirlər. Biz o vaxt onu böyük bir iş kimi qəbul eləmirdik. Yəni ki, Sağalığınız o cinayətkərlərlə bağlı rastlaşanda, yaxud üzləşəndə elə bir halları xatırlayırsınız mı ki, o heç vaxt unutmamışsınız o hadisiyi? Narkotik. Yox, bayaq qeyd elədiniz ki, ölüm işinlə bağlı, başqa cinayətlərlə bağlı elə böyük hadisə var mı ki, sizin yaddaşınızdan heç vaxt silinmir o? Yox, silinmir, yox. Var məsələn, Nizami rayonunda 3 ölüm işi var, o mənim yaddaşımdan ölünə kimi silinləndirir. Nəsimi rayonunda 2 ölüm işi var, orada mənim ölünə kimi. Çoxdur ölüm işləri, tarzı. Quldurluq var, soyğunçuluq var, mənim yaddaşımdan silinmir o, məsəl üçün. Amma bu narkotik yanı ki, elə bir sensasiyon, elə bir üst açılmayan, ağır bir cinayət təhkəmlər hesab olunmurdu ki, deyəsən, görəyə mən narkotiklərlə qədər tutdum bu böyük bir işdir, fədəkarlıqdır. Mən onu bir sadə bir iş kimi, sadə bir cinayət təhkəmlər kimi qəbul edirdik. Biz indinin özündə deyilərik. Düzdür, yenə deyirəm ki, müəyyən məqamlara görə bu artım hay-küyü, gəlin belə danışaq da, bu artım səs-küyü vaxtı, bu, ona görə biraz bu cəmaat arasında da böyük bir səs-küyü, böyük bir rezonans. Axırıncı bir ayda böyük bir rezonans səbəb oldu da. Bax, da bəli, ciddi bir rezonans var ölkədə. Bəli, bax, görürsünüz, bəyək mən misal çəkdim Daxili İşlər Nazirliyi, Cənab Vilayət Eyvazovun timsalında. Əvvəlki Daxili İşlər Nazirliyi o cür çıxış eləmirdi kollegiyalarda. Məsələn, mənə satan məlumata görə son kollegiya iclasında narkomaniya, narkobizinsə nə qədər baş vermiş, bu rezonans nə qədər xüsusi, onun çıxışında xüsusi bir bənd olub və orada da qeyd edib ki, sosial şəbəkələr və kütləvi informasiya vasitələri haqlıdırlar, onlarla sıx təmasda işləmək lazımdır. Yəni ki, o sosial şəbəkələrin və kütləvi informasiya vasitələrinin müsbət işini də qeyd edir kollegiyada çıxışında. Və əvvəlki nazirlər əksinə olaraq tənqid edirdilər. Sosial şəbəkələri də elə qılınç götürüb qılınç deyirdilər, bu kütləvi informasiya vasitələrinin. Ancaq bu, yəni ki, çıxışından belə çıxıb ki, onlarla sıx təmasda işləmək lazımdır. Yəni onların yazdıqlarına, dediklərinə fikir vermək lazımdır. Haradasa bir reaksiya vermək lazımdır. Adekvat reaksiya olmalıdır. Yəni, bu çıxışında, kollegiya cəzasında çıxışını da qeyd edirəm. Ümumiyyətlə, necə düşünürsünüz? Sovet dövründə hüquq mühafizə orqanları narkomaniyaya qarşı daha güclü mübarizə aparırdı, yoxsa indi? O vaxt asan deyildi. Asan dişi də mübarizə də yaxşı olur da. Yəni, bir şey asandırsa da, ona qarşı mübarizə də asan olur da. Gəlin, belə danışaq. Niyə asan idi? Söhbətin əvvəlində misal çəkdim. Bağlı ölkə idi. Sərhəddi Sovet İttifaqının sərhəddini keçmək üçün quş qanad çalırdı. Yəni ki, bağlı ölkədə nə var idi ona qarşı mübarizə aparmaq? Kokain, gerayin, fatı, nə bilim, psixotrop tabletkalar, maddələr bunlar yox dərəcəsində idi. Yenə deyirəm ki, otla qəbul olunan narkotiklər idi. Bir də ki, hərdən bir çox təsadüf olanda tiryək. Yəni ki, onda mübarizə də asan idi. İndi mübarizə güclənib, mübarizə də güclənib. Yəni, artım da var. Kokain, gerayin, laboratoriyalar var, heç xaricdən gəlmir. Məsələn, Rusiyada Sankt-Peterburqun yaxınlığında böyük bir laboratoriya tutdu Federal Təhlükəsizlik Xidmətindən polis əməkdaşları. Sankt-Peterburqun 50 kilometrində laboratoriya var, narkotik buraxırlar, süni, məsələn. Ancaq uz üstüyəm elə Azərbaycanda da o metamfetaminin sosial şəbəkədə istehsal olduğunu deyənlər var. Deyənlər nə var, dərəcədə doğrudur, biz onu bilmirik, amma deyənlər var bunu. Rusiyada Federal Təhlükəsizlik Xidmətidir, polisdir, bunlar tuturlar və kütləvi informasiya vasitələrində şıxlandırırlar ki, filan yerdə. Rusiyada tutalım, Peterin yaxınlığında 50 kilometr tutulursa, Rusiya bilirsiniz, ucub-ucaq olmayan böyük bir dövlətdir, yarım dünyadır. Bəli. İndi elə bir dənə laboratoriya deyil ki, Rusiyada. Yüzlərlə, minlərlə laboratoriya var. Rusiyada kimin qonşusudur? Bizim. Daimə rəqəmimiz var olanın. Gedən, gələn, orada 1 milyon nəfər bizim işləyənimiz, yarıya, yarım milyondur, bilmirəm dəqiqdə və s. Yəni, ünsiyyətimiz, kontaktımız çoxdur. Oradan da gəlir. Yəni ki, süni söhbətdə düzəldirlər. Orada laboratoriyada, məsələn, baxdılar ki, kimyası var, elmlər doktorudur, əczası var, yəni bu, farmakoloq. Bəli. Və s. Biolog var, bir yerdə oturub istehsal edirlər. Yəni ki, bunu süni şərtdə düzəldirlər. Və yaxud dediniz ki, Azərbaycanda asırlıq niyə güclənib ailədə? Biri var, təbii narkotiki qəbul edirsən. Onda asırlıq illərlə suran baş verir. Yəni, təbii narkotik tutarı, gəl belə danışaq da, bahalı narkotik, təbii narkotik. Bəli. Asırlıq da çox gec baş verir, həddən artıq gec baş verir. Bir də var, bu Rusiyada, orada, burada laboratoriyalarda düzəldilmiş süni narkotikləri var. O süni narkotikin İki qəbulundan sonra asırlıq görülür. Çünki beyni tamam iflic eləyir. İkinci asırlıqdan sonra beyni iflic eləyir, tam iflic eləyir.
Amma yenə deyirəm ki, sizin dediyiniz o metamfetamini nəzərdə tutursunuz da, yəni o adı. Misal çəkdim. Rusiyada orada, burada laboratoriyalarda buraxılan iki kimyacı, iki bioloq, iki farmakoloq oturur, test süni bir şey düzəldir ki, bunu qəbul etsə belə olacaq. Yəni bunlar süynidir, bura təbii deyil. Bayaq qeyd etdiniz ki, sivil ölkələrdə bu narkotik istifadə edənləri izolyasiya edirlər. Ümumiyyətlə, Azərbaycanda necə düşünürsünüz? Bu narkotikin açıq şəkildə istifadəsində icazə verilməsi doğrulardır mı sizcə? Xeyr, qətiyyən. Azərbaycanda meyilli yolda daha da güclü olacaq, qətiyyən. Çünki o vaxt o xaricdə o otla elə qədər qəbul olunan narkotiklərdəki cinayət işinin qaldırılması rədd edildi, ancaq inzibati xəta kimi götürüldü. Hətta bir o vaxt bizim müəyyən kütləvi informasiya vasitələrində çıxış eləyənlər də oldu ki, bəlkə bizdə deyil olsun. Yox, bizdə hələ ki düzgün deyil, deyilmələr. Düzgün deyil. Malik müəllim, bəzi müxalif partiya sədrləri narkotik vasitələrin və bu psixotrop maddələrin ölkədə dövriyyəsinin artmasında məmurların rolu olduğunu qeyd edirlər ki, necə ola bilər ki, bu gömrük orqanları, sərhəd keçid məntəqələri bu vasitələri buraxdıqlarını deyirlər. Yəni ki, bunu hansısa məmurların vasitəsilə ölkəyə yayıldığı iddiasındadırlar. Bu fikirlərə münasibətiniz necədir? Mən keçmiş bir əməliyyat sistem taksi kimi həmişə danışanda fakta əsaslanıb danışıram. Bir var, hər hansı bir şey istintaqı gedər, ona bir iqtam haqda tərtib olunaq. Məhkəməyə gedər, məhkəmə prosesi olar və kütləvi informasiya vasitəsində bu işıqlandırma deyəsən ki, bu görsən dövlət məmurları da məşğuldur. İndi hələ ki bizdə belə fakt yoxdur. Əgər fakt yoxdursa da, hər hansı bir dövlət məmuru haqqında mı, hər hansı bir vəzifəli şəxs haqqında mı, hər hansı bir kömürün iqtisası haqqında mı, belə bir fakt yoxdursa, istintaq getməyibsə, məhkəmə prosesi başda tutulubsa, olmayıbsa, bunu necə demək olar? Yəni, gərək fakta əsaslanıb deyəsən də. İndi bu söhbətdir də, bu haradasa deyim, belə. Ehtimaldır da, ehtimal nəzəriyyəsidir. Belə deyirlər, belə deyirlər. Bəli. Özünüz bilirsiniz ki, sərhədlərimiz kifayət qədər qorunur. Əsas bizə narkotik, mənim bu subyektiv fikrim bilir, Rusiyadan əsas daşınır, keçirilir, gətirir və İrandan. İrandakılar, İrandan keçirilənlər o qədər azğınlaşmışdır ki, axır vaxtlar bilirsiniz da, sərhədlə hətta atışma olur. Bəli, atışma olur. Bizim bir sərhədçimiz də odur, sırandan qətlə getirdilər, atışma olurdu. Yəni ki, sərhəd kifayət qədər qorunur, atışma da olur, onlar artıq atışırlar da. İndi kömürüyü deyənmərəm, bilirsiniz, mən 3 hüquq mavuzu qanun timsalında onların kütləvi informasiya vasitələrinin iş birliyini, təzə gələn birinci şəxslərin qurduqlarını müsbət mənada dəyərləndirdim də, çox müsbət mənada qruplar. İndi siz sual yarana bilər ki, bu kömürük də çox söz söhbət olan, onların haqqında yəni belə kifayət qədər narazı bir qurumdur cəmiyyətdə. Bəli. Və narazılıq söz söhbətləri var. Sosial şəbəkələrdə də, kütləvi informasiya vasitələrində kifayət qədər onların o həmin kömürlük komitəsinin istəri sözün yaxşı mənasında olmayan, pis mənasında hallanır. İndi bu üç qurumda birinci şəxslər dəyişdi. Və onların iş metodları da dəyişdi. Və sizinlə kontaktda sosial şəbəkələrlə, kütləvi informasiya vasitələrinin müsbət mənada iş birliyi də dəyişdi. İndi bax, 20 ildə, hələ mənim subyektiv kimi deyirəm, bu son 20 ildə kömürük hələ kütləvi informasiya vasitələrinin və sosial şəbəkələrinin iş birliyi qura bilmir. Qura bilmir. Ya bilmir, ya qurmaq istəmir. Qapalı qurumdur, bəli. Hə, qurmaq istəmir. Bu olmalıdır. Bu olmalıdır ki, bəs sənin haqqında, yəni deyim, bu məlumatlar, sonra onlar təksib verir ki, belə bir söhbət edirlər, yalandır. Əşi, sən işini qur. Kütləvi informasiya vasitələrlə, sosial şəbəkələrlə, saytlarla sən işini qur. Bu sənin haqqında belə nə tərdiyim də artıq əsas söz söhbətlər şəffaflıq olsun cəmiyyətdə. Ay, sağ olun. Tamamilə doğrudur. Bu 20 ildir işini quramır. Bu qurum 20 ildir işini quramır. Amma Daxili İşlər Naziri gəldi 2 aya qurdu. Yenə deyirəm, siz deyəcəksiniz ki, tez-tez tərif eləyir. Onu mən olan şeyi deməyi, yəni reallığı demək lazımdır da. Bu realdır. 2 aya qurdu. Çin işini qurdu. Ona görə də bax görürsünüz, filan şey artır, filan şey azalır, filan iş niyə belədir, filan iş niyə belədir. Çünki niyə bu işini qurur? Mütəmadi məlumatlandırır sizləri. Malik müəllim, siz bir əməliyyatçı kimi daha yaxşı bilirsiniz ki, bu narkotik vasitə istifadə edənlərin sağlamlığı, psixologiyası məhv olur. Bundan əlavə onların ailə üzvləri həm maddi, həm mənəvi əziyyət çəkirlər. Bir əməliyyatçı kimi bu insanların ailə üzvlərinin, xüsusən də onların uşaqlarının
hansı əziyyət çəkdiklərini görmüşsünüz, uşaqlarının hansı hallarını müşahidə etmişsiniz ki, ondan siz sarsılmışsınız? Mən elə işləyən vaxtda da müşahidə etmişəm, indi də ən çox müşahidə edirəm. Çünki edəm, biz işləyən vaxtda biraz az idi. Narkomaniya, narko biznesi işləri, cinayət təhkəmələr biraz az idi. İndi ki artıq, elə indi də görürəm, o vaxtda görürəm, istərsəm, mən təsir edirəm, çox təsir edir. Görürsəm, uşaqlardır, məsələn, mənim tutarım. Nəsimi rayonunda, Nizami rayonunda, Yasaman rayonunda, işlədiyim rayonlarda tanıdığım ailə üzvləri var idi. Bəli. Həmin ailə üzvlərinin də mən uşaqlarını bilirəm ki, narkotiklə məşğul olur. Məsələn, çox pis təsir edir. Atıya da yazığım gəlir, anıya da yazığım gəlir. İndi haradasa, haradasa bir valideyn kimi nəyisə nətər deyim, bir nəzərətdən buraxıb da, nəsə olub da, bilirsiniz, tam 100% valideynləri qınamaq da olmaz. Amma ki, mən bir qayda olaraq nədənsə həmişə valideynləri qınaq edirəm. Bilmirəm, ola bilsin, düz edirəm, ola bilsin, səhv edirəm. Valideyndən çox şey asır, həddən artıq çox şey. Valideyn indiki zamanda, indiki dünyanın indiki vaxtında, texnologiyanın bu güclü vaxtında, sərhədlərin bu, nətər deyim, gediş-gəlişin güclü olduğu dövrdə uşaqlarına çox diqqət eləməlidir. Çox yüksək səviyyədə nəzarət eləməlidir. Ona görə mən çox valideynləri qınayıram. Texnologiya bilirsiniz də nə dərəcədə yüksək inkişaf edir. Bəli, doğru. Üçüncü də, dördüncü də, beşinci də oxuyan uşaqlar müasir son texnologiyanın nə qədər bütün hər şeydən xəbəri var. Dünyanın yəni pis işlərindən də xəbəri var. Yaxşı işlərindən də xəbəri var. Malik müəllim, yəqin ki sizin də diqqətinizdədir. Bu ilin ilk 4 ayında boşanma həddindən artıq yüksək rəqəmlə müşahidə olunub. Demək olar evlənən cütlüklərin 3-də 1-i boşanıbdır. Bu narkomaniyanın boşanmalara təsirini görürsünüzmü? Ailədəki bu gərgin durumların yaranmasına səbəb olur mu sizcə? Olur, bəli, olur. Bəli, boşanmalara bunu demək olmaz ki, 100% və yaxud da 50-nin 50-yə nisbətində. Amma ki, müəyyən məqamlarda olur. Yəni, siz çox düz buyurdunuz. Yəni, cavan ailələrin boşanmasına, ailənin bəzən dağılmasına narkomaniya təsir edir. Çünki qız verən və yaxud da qız alan və yaxud da ki, qeyri, indi bu ham orqan hissediyor ki, bir qohum olduğu ailəni bir spes probirik edəsin. Nə bilir? Bir-iki aydan ailə həyatı. Qurandan sonra, təmas olandan sonra baxırsan ki, belədir. Sonda da nəticəsin olur, ailə dağılır. Bir suala da diqqət etməyinizi istərdim, Mahmud müəllim. Bax, necə düşünürsünüz? Hazırda genofondumuza və cəmiyyətimizə pandemiya, müharibə, yoxsa bu ağ ölüm kimi tanınan narkomaniya daha çox zərbə vurur. Doğrudur, hazırda müharibə vəziyyəti deyil, ancaq demək olar, hər gün ateşkəs pozulur. Yəni, bax, bu üç faktordan hansı daha çox gəncliyimizə, genofondumuza zərbə vurur? Üç faktoru siz sadaladınız. Ən sıx bizim genofondumuza, intellektimizə təsir edən narkomaniyadır. Bu da mənim subyektiv fikrimdir. Rusiya ilə İran bunu bilərəkdən edir. Heç vaxt Rusiya və İran istəməz ki, Azərbaycanın genofondu və intellekti yüksək səviyyədə olsun. Heç vaxt istəməzlər. 300 ildir biz bunu görürük də. 300 ildir Rusiyanın timsalında görürük. Neçə yüz illiklərdəki İran timsalında görürük. Ən çox təsir edən narkomaniyadır. Onlar nə edir ki, müharibə şəraiti yaradıb, müharibə ilə nə qədər genofondumuza nəsə təsir olsun. Belə bu narkomaniya ilə bu müharibədən də ağır nəticələr verən bir faktor da. Ən çox budur. Narkomaniya, narko biznes. Yəni, açıq dediniz ki, Rusiya ilə İran bizi narkomaniya ilə də məhv eləmək istəyirlər. Bəli, bunu etiraf eləmək lazım da burada nə var ki? Bunu etiraf eləmək lazım. Malik müəllim, narkomaniyanın geniş yayılması ölkənin kriminogen durumuna necə təsir edir? Bugünkü kriminogen durumda narkomaniyanın rolu nə dərəcədədir yəni? Narkomaniyanın yayılması kriminogen duruma təsir edir. Xüsusilə oğurluq hadisələrinə. Şəxsi əmlakın, bələdiyyə əmlakın və dövlət əmlakının oğurluğuna təsir edir. Mütləq qaydada təsir edir. Üst vaxtda təsir edir. Sorğunçuluğa da təsir edir. Narkomaniya güclü yayılıbsa və narkomanlar mal almaq üçün pul tapa bilmirlərsə də, cinayətə meyilli adamdır, narkomandır, narkotika oturub artıq, şuraboy narkomandır, bunu eləməlidir. Pul lazımdır. Bunun lonkası tutur, dəli kimi olur. Nə eləməlidir? Pul tapmaq üçün eləməlidir. İşləmir, eləmir, oğurluq eləməlidir. Ona görə narkomaniyanın yayılması, yəni narkomanlar tərəfindən
uğurluq, sorunsuzluq ixtabının altında müsbət mütləq qədə təsir edir. Mütləq qədə. Xüsusilə uğurluq və sorunsuzluq ixtabı. Bu iki faktor. Uğurluq və sorunsuzluq. Quldurluq yox, quldurluq başqa şey. Bəli. Soyğunçuluq və uğurluq faktorunu təsir edir. Bax, bugün bu cəmiyyətimizdə ağır durumun qarşısının alınması üçün bir keçmiş əməliyyatçı kimi gəncliyimizə tövsiyələriniz nədən ibarət olardı ki, gənclərimiz bu ağ ölümlə mübarizədə qalib çıxsınlar? Yəni, bu genofondumuzu zərbə altında qoymasınlar. Tövsiyələriniz nədən ibarət olardı? Tövsiyələr iradəli olsunlar. Mən nə deyim onlara? Deyəcəm, ağıllı olsunlar, deyəcək, axsaqqar kişi oturub biz ağır ölüyəmiş. İndi ağıllığı mən birəsi deyiləm ki, ona valideyni var, doğmaları var, yaxınları var, axsaqqalı var, qarasaqqalı var. Mənim də tövsiyəm odur ki, iradəli olsunlar. Dostumu, yoldaşımı, haradasa simsarımı, haradasa bir qohumumu bu işlə məşğulsa və bunu da sövq edirsə, iradəsi olsun, getməsin, onun sövq eləməyinə getməsin. Mən onu arzulayardım, onu el istəyərdim. Ümumiyyətlə, bu narkomaniya bəlasından qurtarmaq üçün hansı təklifləri irəli sürə bilərsiniz ki, bu cəmiyyətimizin bu bəladan qurtarmağına bir yol açsın? İndi burada təkliflər müxtəlifdir. Birinci olur ki, mübarizə güclü olmalıdır. Kifayət qədər mən söhbətin əvvəlində dedim, Daxili İşlər Naziri dəyişəndən sonra, yəni ki, kifayət qədər mübarizə gedir. Bu mübarizə olmalıdır, kəskin. Mübarizə bu gedir. İkincisi, biraz gəncliyimizin nətər deyim, məşğuliyyətini yaxşı mənada, yaxşı işlərlə məşğuliyyətini artırmaq lazımdır bu. İkincisi, gənclərimizin işlə təmin olunmasına diqqət eləmək lazımdır. Çox diqqət eləmək lazımdır. Bu qədər. Təhsillərinə fikir vermək lazımdır. Təhsil məsələlərindən çox şey asılıdır. İnstitutlardan, orta məktəblərinin son siniflərindən çox. Bəli, elə təhsil müəssisələrindən dediniz, narkomaniya təhsil müəssisələrinə də yol açıb. Bununla bağlı təhsil müəssisələrinin rəhbərlikləri nə etmədilər ki, bu problem təhsil müəssisələrində yayılmasın? O boyda müəssisəyə rəhbər qoydular, tələb institut rektorudur və yaxud da prorektorudur və yaxud da ki, hər hansı bir kollecin direktorudur və s. və yaxud da kollektor bunu rəhbər qoydular. Rəhbərin birinci ümumdə vəzifəsi oldu ki, gənclərimizin yaxşı tərbiyə yönümündə nəsə bir iş görsün. Burada onun işi də otursun, papağını qabağına qoysun, fikirləşsin ki, nə eləmək lazımdır. Yəni ki, təhsil məsələlərindən dasıdır, valideynlərindən dasıdır. Bir də ki, məşğuliyyət çox olmalıdır. Gənclərimiz üçün, gənclərimiz üçün yaxşı mənada, yaxşı məşğuliyyət. İş mi və yaxud da ki, iş olmasa da digər məşğuliyyətlərdir. Belə müəyyən bir proqrama şəklində bu çox olmalıdır. Yəni, işsizliyin özü də bu məsələnin yayılmasına ciddi təsir edir. Bəli, bəli, bunu qeyd elədim, axı təsir edir. İşsiz adamda biraz həyatdan küskünlük yaranır, yəni belə danışaq da. İşsiz adamda biraz həyata qarşı, psixoloji gərginlik yaranır, psixoloji xarakteri dəyişir. Ona görə də biraz ələyağını üzür həyatdan elə bil. İradə zəiflənir və meyllənir. Narkomaniya. Amma biz sosial dövlətik, gərək insanlarımız işlə təmin olunaydı ki, bu məsələ də bu qədər geniş gəlməyəydi. Azərbaycan da gəl belə danışaq da, indi kifayət qədər əlindən gələni eləyir. Hansı dövlət istəyər ki, gənclər arasında, ümumiyyətlə, həmən dövlətdə vətəndaşlar arasında narkomaniya çox varsa? Heç kim istəməz onu. Onda nəzərə çatdığım ki, deməli 2005-ci ildə təxminən 17 min civarında narkoman qeydiyyatdan keçibdi. Hazırda isə 34 min 2000-ci ilin son məlumatına görə civarında narkoman var. Demək onlar 2 dəfə artıbdır. 2 dəfə artıb, həm də ki hələ bu 2020-ci ilin sonuna olan məlumatdır. Bir də ki həmişə statistik rəqəmlər o qədər reallığa əks eləmir. Biraz çox olur ondan. Yəni daha çoxdur deyirsiniz. Çoxluq var. Yəni statistik rəqəmlər heç vaxt, xüsusilə narkotik işlərində, xüsusilə narkotik işlərində statistik rəqəmlər reallığa əks eləmir. O da hüquq mühafizə orqanlarının asılı deyil. Niyə asılı deyil? Elə ailələr var ki, övladının yaxınının doğmasının olmağını gizlədir. Maliziyə aparmır, çöpə qoymur, kimsə çatdırır. Aydındır. Bunlar da onun sayına təsir edir. Çox sağ olun, Mahmud müəllim, təşəkkür edirəm.